Xaricdə Azərbaycan atlarına maraq artıb. Bu, satış potensialına da təsir göstərib. Bu il ixrac olan atların sayı ötən ilə müqayisədə dəfələrlə çoxdur. Xarici at ixracı 6 dəfədən çox artıb. Son 2 ildə kəsim məqsədi ilə atlar Azərbaycandan yalnız Qazaxıstana ixrac olunub. Bu ölkə hər il təqribən 3-4 min ton at və qatır əti idxal edir. Qazaxıstan həm də at ətinin istehsal həcminə görə dünyada ikinci yerdədir. Dövlət Baytarlıq Nəzarəti Xidmətinin mətbuat katibi Yolçu Xanvəlinin sözlərinə görə ətli atların ixracına ilk dəfə ötən il başlanılıb. Bu il ixrac olunan atların sayı isə ötən illə müqayisədə 6,8 dəfə çoxdur. 2016-cı ildə 917 baş at kəsim məqsədi ilə Qazaxıstan Respublikasına göndərilmişdir. Cari ilin 11 ay ərzində isə 6232 baş at kəsim məqsədi ilə Qazaxıstan Respublikasına göndərilmişdir. Bu atlar damazlığa yararsız olan çıxdaş olmuş heyvanlardır. Yolçu Xanvəli bildirib ki, ixrac olunan atlar damazlıq üçün yararsız, lakin sağlam, heç bir xəstəliyi olmayan atlardır. Baytarlıq qaydalarına uyğun olaraq, burada Respublika Baytarlıq Laboratoriyasında həmin atlar, yox qanları yoxlanılır, yəni sağlam olan heyvanlar həmin ölkələrə ixraca göndərilir. Hesabat dövrünün göstəricilərinə əsasən, bir baş atın orta ixrac satış qiyməti 148 dollar olub. Ötən il isə bu göstərici 141 dollar təşkil edib.